Hörmətli izlədilər, bilirəm, video gözləyirsiniz, WhatsApp'da da dayanmadan mesajlar, zəhlər. Xahiş edirəm, zəng eləməyin, ya da SMS yazmayın. Artıq əsəbdən ölürəm. Bax, hal-hazırda gəlmişəm Ağzəbədi rayonunun ərazisinə. Qaravəlli kəndində. Bax, bu yolun kənarında durmuşam. Bayaqdan başıma 66 dənə yumruq vurmuşam. 66. Say, barmaqlarım qırılıb başıma yumruq vurmaqdan. Yüklənmir ki, yüklənmir. And ol Allaha, yüklənmir ki, yüklənmir video. Deyir, başımı kəs, yüklənməyəcəm. Heç olmasa bir dənə dua eləyəm, bu tilsimdən çıxsın. Bugün kim çıxdı qabağımıza? Kim çıxdı qabağımıza? Kim bunu video nəfəs döktü? Bilmirəm, bilmirəm. Bir dənə dua eləyin, heç olmasa sizin dualarınıza Allah eşitsin, bu video yüklənsin. Yazıqam. Vallahi billahi yazıqam. Belə dərd olar, belə əsər olar, belə zulüm olar, kişinin oğlu. Bir videonu yükləməsin, sən get bir rayonun ərazisində, saatlarla dur yol qırağında, soyuqda, bu şaftada, əyağımda, and ol Allaha, Allahın bir corabı da yoxdur. Əsəb yeməkdən öldük. Belə dərd olar, belə əsər olar, hə. Sizə qurban olum. Dua eləyin görək, qurban olum, dua eləyin görək.